Devam edirik. Rusya Azərbaycandan 2,6 ton çiyələyin ithalına icazə verməyib. Rusiyanın baytarlıq və fitosanitar nəzarəti üzrə federal xidmətinin məlumatına görə nəzarət tədbirləri zamanı müfəttişlər karantində olan zərərli obyektlərə yoluxmuş 4 partiya malın Rusiya ərazisinə gətirilməsinə icazə verməyib. Qadağan olunmuş məhsullar arasında Azərbaycandan 2,6 ton çiyələk, habelə İrandan 20 ton alma, 17,2 ton gül kələm və 16,5 ton biber olub. Rusiya bazarına buraxılmayan məhsulların ümumi həcmi 56,3 tondur.